olacaq və biz başlayaq. Bəli, məlum olduğu kimi Azərbaycan Uşaqları İctimai Birliyinin sığınacağında 8 uşaq rotavirusa yoluxub. Onlardan ikisi xəstəxanaya yerləşdirilib, 6-sının isə müalicəsi sığınacaqda davam etdirilir. Daha 24 uşağın virusa yoluxma riski olduğu bildirilir. Ümumiyyətlə, ölkədə son günlər əsasən də uşaqlar arasında ishal, qusma və qızdırma ilə müşahidə olunan virus yayılıb. Bu simptomlarla bağlı xəstəxanalara üst tutanların sayı da az deyil. Belə virus infeksiyalarının artması mövsümlə əlaqəlidirmi və yaxud da hansı profilaktik tədbirlər görsək, belə ağırlaşmaların qabağını ala bilərik. Əməkdaşımız Nərmin Malik qızı həm vəziyyəti araşdırıb, həm də elə mütəxəssis rəyi öyrənib. Gəlin birlikdə izləyək. Havaların istiləşməsi ilə uşaqlar arasında allergik xəstəliklər və bağırsaq infeksiyaları geniş yayılıb. Burun tutulması, askırma, öskürək, qızdırma, qusma və ishalla müşahidə edilən bu xəstəliklər valideynləri də ciddi narahat edir. Bu son vaxtlar uşağınız xəstələnib eləyib, qızdırması falan olub? Olub, bəli. Olub, uşağın qızdırması da olub, yüksək dərəcədə olub. Ona görə də ona spirtlə ya başqa bir şeylə canı silinib, ondan sonra nəysə bir soyuq suyuna olub, onun qızılması yenib. Dərman zaratlarılıb, qızılması yenib. Amma sabahı həkimə müraciət eləmişik. Təbii şəkildə müalicə götürürük. Əgər 3 gündən sonra görsək ki, yox, davamlı temperatur verilir, artıq hansısa bir fəsadları varsa, qarşısını almaq üçün preparatlardan istifadə edirik. Qış mövsümü geridə qalsa da sücəyi infeksiyası hələ də uşaqlar arasında yayılmaqda davam edir. Mövsümlə əlaqədar allergik xəstəliklər də xeyli artıb. Allergik xəstəliyi olan uşaqların vəziyyətində kəskinləşmə müşahidə olunur. Daha çox allergik xəstəliklərinə müraciət olunur. Havanın isinməsi ilə əlaqədar get-gedə infeksion xəstəliklər arasında ən çox da mədə-bağırsaq problemlərindən bağlı yaranan xəstəliklərdə artım gözlənilir. İnfeksion xəstəliklər zamanı ilk növbədə poliklinika həkiminə mütləq məlumat verilməlidir. Sahə həkimi uşağın vəziyyətindən asılı olaraq uşağı evdə və yaxud da poliklinikada yerləşən filtr otağında müayinə edəcəkdir. Həkimlər məsləhət görür ki, övladı körpə olan valideynlər xüsusilə diqqətli olmalıdırlar. Belə uşaqlarda susuzluq, dodaqların quruması, dərinin elastikliyinin azalması hallarına rast gəlinir ki, bu zaman həkimə müraciət edilməlidir. Valideynlər mütləq uşaqları gigiyena qaydalarını aşılamalıdırlar. Yəni, uşaq mütləq əllərini təmiz saxlamalıdır. Çöldən gələndə evə, yeməkdən öncə mütləq şəxsi gigiyena qaydalarını əməl etməlidir, əllərini sabunlamalıdır. Uşaqlarda immuniteti qaldırmaq üçün analar mütləq düzgün qida rejiminə əməl etməlidirlər. Meyvə tərəvəzdən bol istifadə etməlidirlər. Təmiz havada çıxarmaq lazımdır. Uşaqların sağlamlığı üçün valideynlər həkimlərin tövsiyələrinə əməl edib gigiyena qaydalarına diqqət yetirməlidirlər. Unutmayaq ki, xəstəliklərin qarşısını əvvəlcədən almaq müalicədən daha asandır.